Dünən Şəkiyə leysan və dolu yağıb. Şəki rayonunun aşağı Göynük, Kiş və ətraf kəndlərinə küləklə müşahidə olunan güclü dolu yağıb. Dolu nəticəsində meyvə ağaclarına, o cümlədən fərdi təsərrüfata ciddi ziyan dəyib. Kiş kəndində isə çayın suyunun səviyyəsi artıb və insanlar hərəkət etməkdə çətinlik çəkiblər. Qeyd edək ki, güclü külək nəticəsində iri gövdəli ağaclar kökündən çıxıb, elektrik naqilləri qırılıb, qaz xətlərinə isə ciddi ziyan dəyib.